Ukrayna raketdən müdafiə sistemini almaq arzusunu dilə gətirib, amma İsrail Rusiyanın işğal etmək istədiyi əsas şəhər paytaxt Kiyevdir. 3 gündür ki, Kiyev ətrafında döyüşlər getsə də Rusiya şəhərinə vura nə tuta bilər. Bu isə orayı yaradıb ki, Kiyevi İsrailin məşhur dəmir günbəz raketdən müdafiə sistemləri qoruyub. Ukraynanın İsrailin dəmir günbəz və ya ona bənzər raketdən müdafiə sistemi almaq istəmələri haqqında informasiyalar çoxdan var. Bu rəsmi Kiyev dilə də gətirib. Amma belə xəbərlər də vardı ki, Ukrayna özü də 2020-ci ildən raket əleyhinə müdafiə sisteminin yaradılması üzərində işlədiyi barədə iddialar vardı. Müharibədən cəmi bir neçə gün əvvəl isə Ukraynanın hava hücumundan müdafiə sistemlərinin tədarükünə yardım etmək üçün İsrailə müraciət etdiyi deyilirdi. İsrailin Kan-11 telekanalı Ukrayna hakimiyyətinin rəsmi müraciəti barədə məlumat paylaşmışdı. Yayılan informasiyada Kiyevin İsrailin hava hücumundan müdafiə vasitələrinin alınması ilə bağlı müqavilə bağlamaq istədiyi vurgulanırdı. Razılaşma rəsmiləşərdisə, tədariklər yaxın bir neçə il ərzində həyata keçiriləcəkdir. Qeyd edək ki, ekspertlər son illər iki ölkə arasında əlaqələrin möhkəmlənməsinə diqqət çəkiblər. 2022-ci ildə Ukrayna prezidenti Zelenskinin İsrailə səfəri planlaşdırılırdı və bu səfər zamanı silah tədarükü ilə bağlı müzakirə aparılacağı deyilirdi. Maraqlıdır ki, fevralın əvvəlində İsrail Litva, Latviya və Estoniyaya satdığı silahların Ukraynaya verilməsini istəməmişdi. Bu barədə fevralın əvvəlində Delfi Brikinə Defensi istinadən yazırdı. Nəşir vəziyyətlə tanış olan adının açıqlanmasını istəməyən mənbə istinadən bildirirdi ki, Təl-Əviv rəsmi Moskva ilə münasibətləri korlamaq istəmədiyindən bu tələbi səsləndirmişdi. Yazıda qeyd edilirdi ki, Ukrayna İsrailin Spike tank əleyhinə raketini almağa ümid edir. Bütün Baltik yanı ölkələrdə bu kompleks müxtəlif variasiyalarda var. Eyni zamanda Latviya LR, LR2, R və SR adlı tank əleyhinə sistemlərin variantlarına malik olan İsrail silahlarının daha müxtəlif arsenalına malikdir. Məlumat üçün deyək ki, dəmir günbəz batareyası dəstinin dəyəri təxminən 200 milyon dollardır, yalnız bir raketi zərərsizləşdirmək üçün atılan raketin dəyəri isə 50 ilə 150 min dollar arasında qiymətləndirilir. Bundan əlavə, dəmir günbəzə raketlərin atılmasını aşkarlamaq və onların hərəkət trayektoriyasını izləmək olan 2 LM-2084 mm radiolokasiya stansiyasının daxilidir. Radar məlumatlarının işlənməsi və rəhbərliyi demək olar ki, avtomatik olaraq 2 komanda məntəqəsi tərəfindən həyata keçirilir. Radar sisteminin qiyməti 34,7 milyon dollar dəyərindədir. Sistemə daxil olan tamir raket tutucusunun qiyməti isə 150 min dollar civarındadır. Məlumata görə İsrail Müdafiə Qüvvələrində 10 dəmir günbəz batareyası var. Son iki batareya hərbçilərin istifadəsinə 2019-2020-ci illərdə verilib. İsrailin raketdən müdafiə sistemləri Rusiya müdafiə sistemlərinə oxşardır. Fərqlər yalnız zenit kompleksləri və sistemlərinin tərkibindədir. Amma dəmir günbəz 2021-ci ilin mayında Qəzza zolağında 10 gün davam edən qarşı durmada İsrailin bütün əraziləri qoruya bilməyib. Bir neçə cəbhədə atılan raketləri tam zərərsizləşdirmək mümkün olmayıb. İddiaya görə raketlərin sürətini, dəqiqliyini və atışların intensivliyini artırmaqla dəmir günbəzin effektliyini aşağı salmaq mümkün olur.